أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، bugün inşallah ikinci hədisi götürürük. 40 Nevaviyədən və yaxud da 40 hədisdən. Peyğəmbər sallallahu əleyhi və səlləm rivayət olunan ikinci hədis. Bu hədisdə Ömər radiyallahu anh rivayət eləyir. Və an Umar aydan radiyallahu anhu beynəmə nəhnu ində Rasulillahi sallallahu aleyhi və səlləmə zətə yəvmin iddələ aleyna raculun şədidu bəyadı fiyad şədidu səvadı şəar la yura aleyhi əfəru səfər və la yarifuhu minnə əhəd hattə cələsə ilə nəbiyyə sallallahu aleyhi və səlləm فأسند ركبتيه إلى ركبتيه ووضع كفيه على فخذيه فقال يا محمد أخبرني عن الإسلام فقال رسول الله صلى الله عليه وسلم الإسلام أن تشهد أن لا إله إلا الله وأن محمد رسول الله وتقيم الصلاة وتؤتي الزكاة وتصوم رمضان وتحج البيت إن استطعت إليه سبيلا قال صدقت فعجبنا له يسأله ويصدقه قال فأخبرني عن الإيمان قال أن تؤمن بالله وملائكته وكتبه ورسله واليوم الآخر وتؤمن بالقدر خيره وشره قال صدقت قال فأخبرني عن الإحسان قال أن تعبد الله كأنك تراه فإن لم تكن تراه فإنه يراك قال فأخبرني عن الساعة قال من المسؤول عنها بأعلم من السائل قال فأخبرني عن أماراتها قال أن تلد الأمة ربتها وأن ترى الحفاة العراة العالة رعاء الشاء يتطاولون في البنيان قال ثم انطلق فلبث مليا ثم قال يا عمر أتدري من السائل قلت الله ورسوله أعلم قال فإنه جبريل أتاكم يعلمكم دينكم رواه مسلم. حديث إمام مسلم رواه تلمشتي وصحيح مسلم ده بو إلش حديثته يعني بيرنز حديثته. عمر رضي الله عنه رواه تلير شيء بيرجو رسول الله صلى الله عليه وسلم يانندا oturmuştu ve kimse geldi ağappaq paltarı qapqara saçı olan və üzərində heç bir səfər əlaməti olmayan bir kimsə gəldi və bizdən də heç kim onu tanımırdı. Və o yaxınlaşıb Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturdu. Dizlərini dizlərinə söykədi və əllərini də ayaqlarının üstə, kimin ayaqlarının üstə qoyur burada? Yox, öz ayaqlarının üstə qoyur. Hörmət olaraq, Peyğəmbər sallallahu aleyhi və səlləmin hörmət olaraq. Yəni, dizlərini Peyğəmbər budunun deyə və yaxud da öz ayağının üstə qoyur. Sonra deyir ki, ey Muhammed, İslam nədir? Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İslam deyir, şəhadət gətirəsən ki, Allahdan başqa haqq məbud yoxdur və Muhammed sallallahu aleyhi ve sellem onun elçisidir və namaz qılasan, burada Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o tuqiməs salə və Quran-ı kərimdə bütün ayələrdə də keçir ki, tuqiməs salə. Bir var, tuəddis salə, bir də var ki, tuqiməs salə. İkisi də namaz qılmaq deməkdir. Amma aralarında fərq var. İnşallah fərqi izah edəyərik sonra. Nəyə görə Allah subhanahu taala tuəddis salə demir, məsələn, tuqiməs salə deyir. İkisi də namaz qılmaq mənasına gəlir. Sonra deyir ki, və tuqtiyəz zəkə, yəni zəkat verəsən, oruç tutasan, Ramazan orucunu və əgər imkanın varsa, bacarırsansa, həcc ziyarət edirsən, yəni Kəbəni ziyarət edirsən. Və adam deyir ki, doğru söylədi. Ömər radiyallahu anhu deyir ki, biz təəccüb edirdik. O Peyğəmbər sallallahu aleyhi ve sellemdən soruşurdu və onu təsdiqləyirdi. Yəni, onu təsdiqləmək nə deməkdir? Yəni, adam özü sualın cavabını bilir deməkdir. Və sonra deyir ki, iman nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iman Allaha, onun mələklərinə, kitablarına, rəsullarına, qiyamət gününə və qəza və qədərə iman gətirməyindir, inanmağındır və adam deyir ki, doğru söylədin. Və sonra deyir ki, ihsan nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahı görürsənmiş kimi ona ibadət etməyindir. Sən onu görməsən də o səni görür. Və sonra deyir ki, qiyamət haqqında mənə xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, soruşulan adam soruşandan daha çox bilmir bu haqda. Və sonra deyir ki, fəəxbirni ən əmərati deyir, onun əlamətlərini denən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, o vaxt ki, cariyə öz ağasını dünyaya gətirəcək və sən ayaq yalın, çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışdıqlarını görəcəksin. Sonra Ömər radiyallahu anh deyir ki, çıxıb getdi. Sonra deyir, biz uzun müddət gözlədik. Uzun müddət nə qədər gözləyirlər? Səhih olan rivayət odur ki, 3 gün gözləyirlər. 3 gündən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ey Ömər, bilirsən mi o kim idi? Ömər radiyallahu anh deyir ki, Allah və onun elçisi daha doğrusunu bilir və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o Cəbrail aleyhisselam idi, gəlmişdi sizin dininizi öyrətsin. Və burada Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ətəkum yuallimukum dinəkum.
Deyir ki, gəlmişdi sizin dininizi öyrətsin. Demir ki, gəlmişdi dininizdən nəsə öyrətsin və yaxud dininizin bir hissəsini öyrətsin. Niyə? Çünki bütün din bu hədisdə cəm olunub. Yəni, din üç hissədən ibarətdir. İslam, iman və ehsan. Yəni, bütün din bu hədisdə cəm olunub. Yəni, şəriət əhkamları ayrı-ayrılıqda götürəndə hara qayıdır? İslamın şəriətinə, İslamın rüşunlarına qayıdır, İslamın beş şərtinə qayıdır. Doğru əqidə və doğru mənhəd isə hara qayıdır? İmanın şərtlərinə qayıdır. Və təbii ki də Allaha ibadət eləmək də yəni ehsanla olur ki, yəni sanki sən Allahı görürsən, yəni sən onu görməsən də o səni görür. Və bu hədis də İmam Müslimdə, yəni Səhih Müslimdə birinci hədisdir. Və bu hədisi alimlər Ummu-s-Sünnə adlandırırlar, yəni sünnənin anası. Necə ki, Fatihə surəsi Ummul-Quran adlanır, yəni Quran kərimin anası. Çünki Quran-ı kərimdə olan bütün surələr Fatihə surəsinə qayıdır. Bütün surələr Fatihə surəsini izah edir. Eyni ilə də sünnə, bütün hədislər, bütün sünnə bu hədisə qayıdır. Yəni bütün din bu hədisə qayıdır. Və həmçinin bu hədisdə Ömər radiyallahu anhu xəbər verir ki, yəni adam ağappaq paltarda idi, qapqara saçları var idi və üst başında səfərdən heç bir əlamət yox idi. Yəni bu onu göstərir ki, adam yəni cavan adam idi, qapqara saçları var idi, cavan adam idi və Mədinə əhlindən deyildi, çünki onu heç kim tanımırdı, ancaq üstündə səfərdən də heç bir əlamət yox idi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin üzbəyiz oturması, ondan sonra əllərini öz budunun üstünə qoyması, bu da onun Peyğəmbər sallallahu aleyhi və səlləmə olan hörmətini göstərirdi. Və həmçinin də bu, elm tələb eləməyin ədəbini göstərir. Yəni, bir insan elm tələb eləmək istəyirsə, o elmin dalınca qaçmalıdır. Yəni, o elm üçün getməlidir. Yəni, sən gözləyəcəksən ki, elm sənə gələcək yox. Yəni, sən o elm üçün getməlisən, öyrənməlisən, əziyyət çəkməlisən. İbn Hişəm, rahiməhullah, Peyğəmbər s.ə.v-in sirasını yazan və bu gündə ən çox qayıdılan siralardan İbn Hişəmin sirasıdır. Necə öyrənir elm? Atası çox imkansız olur. Və bir dənə qaldıqları bir dənə evlər olur və atası o evi satır və pulunu oğluna verir İbn Hişəmə ki, deyir, get Mədinəyə, orada İmam Malik var. Onun yanında elm öyrən. Və evin pulunu olduğu kimi verir oğluna. İbn Hişəm rahiməhullah gəlir İmam Məlikin yanına, girir məhcidə. İbn Məlik sual verir və İbn Hişəm icazəsiz cavab verir. Bu hal təkrarlanır və İmam Məlik buna əsəbləşir və İmam Məlikin adamları bunu çıxardırlar məhciddən və şallaxlayırlar. Səhv eləmirsə 10 dənə şallax vururlar. Və sonra dərsdən sonra İbn Hişəm İmam Məlikin yanına girir və deyir ki, öz əhvalatını danışır. Deyir ki, mənim atam evimi satdı, yəni bu cür çətinliklə gəldim elm öyrənməyə və sən də mənə zülm elədin. Və İmam Məlik deyir ki, necə eləsən bağışlayacaqsan, yəni halallıq almağa. İbn Hişəm deyir ki, hər şallığa görə bir hədis öyrədərsən. Və İmam Məlik rahiməhullah hər şallığa görə ona bir hədis öyrədir. Yəni bir hədis, yəni falan kəs, falan kəsdən əməlli başdı, yəni zəncirlə, bütün rəvayətlərlə İmam Məlik ona 10 dənə hədis öyrədir. Və hədisi öyrəndən sonra deyir, öyrəndiyin deyir, hə, deyir, digət. O deyir ki, yox, çağır, yenə şallaqlasınlar, yenə şallaq əvəzinə hədis öyrədərsən. Yəni, subhanallah, insan elm öyrənmək yolunda nə isə qurban verməlidir. Elmin dalınca getməlidir. Yəni, bu əziyyəti görməlidir. Hətta sələflər hədis öyrənmək üçün nə qədər yol qət eləyirdilər. Bir ay yol qət eləyirdilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir dənə hədis öyrənsinlər. Amma əlhəmdülillah, subhanallah, bunu bizə asanlaşdırıb bugün. Yəni, biz çox asanlıqla elm öyrənə bilirik. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin öz səhabələri ilə oturması, bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin təvazökarlığına dəlalət eləyir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm baxmayaraq ki, Allahın elçisi idi, amma Peyğəmbər sallallahu əleyhi və səlləm onlara əmr etdiyi şeyləri birinci özü eləyirdi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dünyadan heç nə götürmürdü. Hamısını səhabələri arasında bölürdü. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, vallahi deyir, əgər mənim Uhud dağı boyda qızılım olsaydı, səhabələrim arasında bölərdim onu. Hətta Ömər radiyallahu anhu görür ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kötüyün üstündə oturmaqdan ayaqları yar olmuşdu. Və Ömər radiyallahu anhu pis olur, deyir ki, ya Rasulullah, deyir, başqa kralların, başqa başçıların, deyir, taxtacı var, biz də sənə taxtac düzəldik və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sən istəmirsən ki, dünya onların olsun, axirət də bizim olsun. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm çox təvazökar idi səhabələrlə. Həmçinin hədisdən başa düşülür ki, mələk insanların arasına insan surətində gələ bilər. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin də yanına mələk
bədəvi ərəb surətində gəlib. Həmçinin Məryəm əleyhissəlamın yanına, Cəbrail əleyhissəlam insan surətində gəlir. Və bu hədis də hər bir müsəlmana dinini öyrənmə qaydasını öyrədir və ədəbləri öyrədir. Necə ki, alimlərin dizinin dibində oturursan və elm alırsan və həmçinin elm tələb edən şəxsin zahiri görünüşü qəşəng olmalıdır. Yəni, paltarına fikir verməlidir, geyiminə fikir verməlidir. Deyir ki, ağappaq paltar geyinmişdi, yəni təmiz geyinmişdi. Yəni, saçı, saqqalı qapqara idi. Özünə fikir verən olmalıdır elm tələbəsi. Yəni, insanlar hər şeyə baxırlar, insanlar hər şeyə diqqət yetirirlər. Və həmçinin sual vermək. İnsan bilmədiyi şeyi soruşmalıdır. Və həmçinin bu hədis dəlalət edir ki, insan bildiyi şeyi də soruşa bilər, tələbə bildiyi şeyi də soruşa bilər ki, o niyyətlə ki, başqalarını faydalandırsın. Məsələn, sən bir məsələni bilirsən və şeyxdən onu soruşursan ki, başqaları da onu bilsinlər, öyrənsinlər və faydalansınlar. Və həmçinin sual verəndə niyyət yaxşı olmalıdır, niyyət doğru olmalıdır. Niyyət doğru olmalıdır, yəni həm Allah rızası üçün olmalıdır, həm də ki, yəni Allah rızası üçün olmalıdır və sən istəməlisən ki, həm sən, həm başqaları faydalansın. Pis niyyət, pis niyyətli olmaq olmaz sual verin. Pis niyyətli necə ola bilər? Məsələn, insan o niyyətlə sual verir ki, yəni şübhə salsın cəmaat içinə o sualın cavabından. Və yaxud kiminsə azmasına səbəb olsun, və yaxud kimisə aşağılamaq olsun, və yaxud bilir ki, kimdəsə nəsə bu problem var və iminli o sualı verir ki, həmin insanı utandırsın və yaxud onu pərt eləsin. Hə, bu şeylərdən uzaq olmaq lazımdır. Yəni, insan sual verəndə, bildiyi və yaxud da bilmədiyi şeyi soruşanda, yəni Allah rızası üçün, özünü və digərlərini faydalandırmaq üçün eləməlidir bunu. Və həmçinin insan sual verməyə, tələbə sual verməyə, nə utanmamalıdır, nə də təkəbbür eləməməlidir. Çünki alimlər deyir ki, iki kəs öyrənə bilmir. Utanan, həya edən, yəni və təkəbbürlü olan. Yəni bu iki xislət səndə varsa, öyrənə bilmirsən. Və həmçinin insanlara dinini öyrətmək üçün soruşmaq. Necə ki, Cəbrail əleyhissəlam peyğəmbər sallallahu əleyhi və səlləm soruşur ki, İslam nədir? Yəni peyğəmbər sallallahu əleyhi və səlləm İslamı öyrədir. İslam zahiri əməlləridir, şəhadətdir, namazdır, zəkatdır, orucdur, həccə getməkdir və s. Və burada Peyğəmbər s.ə.v. deyir ki, Ən təşhədə əllə iləhə illallah, yəni Allahdan başqa heç bir məbud olmadığına şəhadət gətirməyindir. Və Allah subhanət Allah, yəni şəhadəti demək şərt deyil. Yəni onu deyib anlamaq və onu tətbiq eləmək və onu təsdiq eləmək qəlblə ki, Sən əgər onun mənasını başa düşməyərək, yəni cahil kimi ibadət eləyirsənsə, demək ki, kimə bənzəyirsən? Xristiyanlara bənzəyirsən. Yəni, insan öyrənməlidir ki, şəhadəti ilə ilə illallah Muhammed Rasulullah öyrənməlidir ki, xristiyanlara bənzəməkdən uzaq olsun. Və öyrəndiyinə əməl eləməlidir ki, yəhudilərə bənzəməsin. Çünki yəhudilər də bilirdilər haqqı, amma əməl eləmirdilər. Və qəlbinlə onu təsdiq eləməlidir ki, münafiqlərə müxalif olsun. Çünki münafiqlər dillərinlə deyirdilər, amma qəlblərindən təsdiqləmirdilər. Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki: "İllə mən şəhidə bil haqqi və hum ya'lamun." Yalnız o kəslərdən başqa ki, onlar dediklərinin mənasını bildikləri halda haqqa şəhadət gətirirlər. Və müsəlman olan hər kəs də la ilahə illallah Muhammedur Rasulullahın mənasını bilməlidir. Çünki bu hər bir müsəlmanın əqidəsidir. Yəni Allaha şərik qoşmadan ona ibadət etməlidir. Və Muhammed Rasulullah nədir? Qısa olaraq, yəni Muhammed sallallahu aleyhi və səlləmin peyğəmbər olduğuna iman gətirməlidir və təbliğ etdiyi Quran və sünnəni təsdiqləməlidir, ona hörmətlə yanaşmalıdır və peyğəmbər sallallahu aleyhi və səlləmə tərəddüdsüz olaraq itaət eləməlidir. Yəni peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn əmrə tərəddüdsüz olaraq itaət eləməlidir. Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki: "Qoy o kəslər qorxsun, sənin əmrinə müxalif olmasınlar, çünki Allah Subhanahu taala onların qəlbinə fitnə salar." Fitnə nədir? Fitnə bu ayədə şirk mənasında keçir. Və həmçinin peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getməlidir. Və peyğəmbər sallallahu aleyhi və səlləmi sevməlidir və onun hörmətini saxlamalıdır. Və həmçinin gətirdiyi dinin, şəriətin və sünnənin yayılmasına yardım eləməlidir və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin adı gələndə salavat çəkməlidir. Sallallahu aleyhi və səlləm. Həmçinin bu hədisdə namaz qılmaq, zəkat vermək, oruç tutmaq və həcc ibadətləri keçir. Namaz qılmaq da biraz dayanaq. Namaz qılmaq, yəni hətta Quran-Kərimdə keçən ayələrdə də Allah Subhanahu taala deyir ki:
tuqimus salə, düzdür? İqamus salə keçir. Ədəus salə keçmir. Hətta hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, tuqimus salə. Yəni tuqimus salə ilə ədəus salə zahirən eyni sözdür. Namaz qılmaq deməkdir. Amma fərqi nədir? Ədəus salə odur ki, namazı zahirən necə gəlibsə 4 rükət zöhr namazıdır. Təkbirdən salama qədər. Zahirən necə gəlibsə qıldın və salam, yəni üstündən vacib götürüldü. Amma iqamus salə odur ki, namazı zahirən və batinən doğru qılırsan. Peyğəmbər sallallahu əleyhi və səlləm qıldığı kimi. Gözəl dəstəmaz alırsan, namazı gözəl şəkildə qılırsan və xuşu ilə qılırsan. Səndən tələb olunan şəkildə, namaz səndən qəbul olunan şəkildə qılırsan. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kişinin namazından ona etdiyi xuşu qədər qalır. Yəni, sən namazının 50%-ində xuşlu olub, 50%-ində olmursansa, deməli, 50%-in savabını götürürsən. 10%-ində xuşlu olursansa, 10%-in savabını götürürsən. Heç xuşlu olmursansa, namazdan savabsız çıxırsan. Ancaq sən namazı əda eləmiş olursan, yəni vacib səndən götürülür. Ancaq namazı, yəni iqamətus salə olmur. Yəni, namazı səndən tələb olunan kimi qılmırsan. Və öbür ibadətlər də orucdur, zəkatdır və həcdir. Və həmçinin Ömər radiyallahu anhu deyir ki, biz deyir, təəccüblənirdik, o soruşurdu və sonra da təsdiq eləyirdi. Yəni, adam özü yəni, sualın cavabını bilirdi. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur ki, iman nədir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, iman, imanın altı şərtini deyir. Allaha, mələklərinə, kitablarına, rəsullarına, qiyamət gününə və qəza və qədərə inanmaqdır. Birincisi, Allaha iman gətirməkdir. Yəni, Allahın rububiyyətinə, uluhiyyətinə və ad və sifətlərinə iman gətirmək. Yəni, iman gətirirsən ki, Allah subhanahu taala hər şeyi yaradandır, hamının ruzisini verəndir. Yəni, bu, Allahın rububiyyətinə iman gətirməkdir. Və Allahın ad və sifətlərinə, Quran-ı Kərimdə gəldiyi kimi, sünnədə gəldiyi kimi iman gətirmək. Allah özü üçün nəyi isbat etmişsə, nəyi xəbər vermişsə, biz onu olduğu kimi qəbul edirik. Heç bir keyfiyyət vermədən, heç bir oxşatmadan, təhrif eləmədən iman gətiririk. Və həmsinin uluhiyyətə, yəni Allahdan başqa ibadətə layiq olan haqq, ibadətə layiq haqq məbud olmadığına iman gətiririk. Və buna da uluhiyyət tövhidi deyilir. Və ikinci rükun da mələklərə imandır. Mələklərə iman da iki qismə bölünür. Bir var müxtəsər iman gətirmək, bir də var təfsilatlı şəkildə iman gətirmək. Müxtəsər iman gətirmək odur ki, yəni mələklərə iman gətirirsən, ümumi olaraq iman gətirirsən mələklərə, həqiqətində onlar Allahın nurundan yaranıblar və s. Amma təfsilatlı şəkildə iman gətirmək, yəni Quran və sünnədə gələn mələklərin adlarını bilirsən, onların xüsusiyyətlərini bilirsən, bəzi mələklər vəhi gətirməklə mükəlləfdir, bəzi mələklər yağış yağdırmaqla, bəzi mələklər can almaqla, yəni insan canını almaqla və s. Yəni bu da təfsilatlı iman gətirməkdir. Və üçüncü rükun da kitablara iman gətirməkdir. Bu da eyni ilə iki qismə bölünür. Ümumi iman gətirmək, müxtəsər surətdə iman gətirmək, bir də ki təfsilatdır. Müxtəsər surətdə iman gətirmək, yəni Allahın göndərdiyi bütün kitablara iman gətirirsən. Təfsilatlı iman gətirmək də, yəni Quran-ı Kərim sonuncu kitabı və Muhammed sallallahu aleyhi ve sellem nazil olub, həmçinin Zəbur Davud aleyhisselamı nazil olub, həmçinin Tövrat Musa aleyhisselamı nazil olub, İncil İsa aleyhisselamı nazil olub, İbrahim aleyhisselamı və Musa aleyhisselamı gələn səhifələrdə Allahdan idi. Və bu da təfsilatlı iman gətirməkdir. Dördüncüsü elçilərə iman gətirməkdir. Bu da eyni ilə müxtəsər və təfsilatlı olur. Müxtəsər odur ki, sən Allahın bütün elçilərinə iman gətirirsən. Təfsilatlı da odur ki, sən onları tanıyırsan. Adlarını bilirsən. Quran-ı Kərimdə 25 dənə peyğəmbərin adı keçir. Və həmçinin nəbi və rasul arasında fərq var. Yəni rasul yeni risalə ilə, yeni şəriətlə gəlir, amma nəbi özündən əvvəl gələn rəsulun şəriətinə tabe olur. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, deyir, biz Musadan sonra göndərdiyimiz nəbiləri onun, yəni biz Tövratı endirdik və ondan sonra gələn nəbilər də o Tövratı təbliğ edirlər. Yəni Musa əleyhissalamın gətirdiyi şəriətə tabe olurdular. Yəni bütün rəsullar nəbi sayılır, amma bütün nəbilər rəsul sayılmır. Dərəcə etibarilə də rəsullar nəbilərdən üstündür və 5 əzəmətli rəsul da ən üstün olanıdır və ən üstün olanı da Muhammed sallallahu alayhi və səlləmdir. Və 5-ci rükun da axirət gününə iman gətirməkdir. Axirət gününə iman gətirmək də yenə də müxtəsər olur, bir də təfsilatlı olur. Yəni, insan müxtəsər olaraq iman gətirir ki, diriləcək, haqq hesaba çəkiləcək, məhşərə toplanacaq, qiyamət günü var.
Ancaq təfsilatlı şəkildə iman gətirmək Quran və hədislərdə gəldiyi kimi ölümdən sonra olan həyat, bərzəx həyatı, axirətdə baş verən olaylar və hamısını öyrənir və hamısına iman gətirir. Axirət gününə iman gətirmək, qardaşlar, insanın əməllərini islah edir. Yəni, həqiqətən insan oturub fikirləşəndə cənnət və cəhənnəmi fikirləşəndə insan özünü düzəldir. Yəni, sabah qəbirdə nə olacaq? Allah subhanahu taala Quran-ı kərimdə deyir ki, Allahın ayələrini inkar eləyənlərə əzab vardır. Deyir, onlar hər dəfə yanıb dəriləri yox olduqca biz onların dərilərini təzələyərik. Və həmçin cəhənnəm əhlinin yeməyi, içməyi irin olacaq və yaxud da zəqqum ağacı olacaq və yaxud cəhənnəm əbədidir. Yəni, cəhənnəm fani deyil, əbədi olaraq əzab davam edir və Allah subhanahu taala deyir ki, və eyni əzab deyil. Allah subhanahu taala Quran-ı kərimdə deyir ki, فَذُوقُوا فَلَنْ نَزِيدَكُمْ إِلَّا عَذَابًا Yəni, əzab arta-arta davam edir. Və onların da heç bir ümidi olmur. Yəni, Allah subhanahu taala dua edirlər ki, Allah onları oradan çıxartsın və onlara nida olmur ki, siz həmişə orada qalacaqsınız. Yəni, onların bütün ümidləri puç olur. Bütün ümidləri puç olur və eyni ilə cənnətə iman gətirmək lazımdır. Yəni, cəhənnəm və cənnəti həmişə xatırlamaq lazımdır. Çünki cəhənnəm və cənnəti xatırlamaq, axirəti xatırlamaq, qəbir əzabını, qəbir nemətlərini xatırlamaq insanın imanını artırır, insanı islah edir. Sən fikirləşirsən ki, sən Allah subhanahu görəcəksən. Yəni, necə ki, ayın orta günlərində biz ayı aydın şəkildə görürük, eləcə də Rəbbimizi aydın şəkildə görəcəyik qiyamət günü. Və bu da yalnız möminlər görəcəklər. Çünki ən böyük neymət, cənnətdən də üstün olan neymət Allahı görməkdir. Və ən şiddətli əzab da Allahı görməkdən məhrum olmaqdır. Və yaxud da cənnətdə sənə hazırlanan neymətlər, süddən çaylar, baldan çaylar və yaxud insanı bihuş eləməyən şərablar, bütün meyvələrdən, bütün ətlərdən, cənnətdə yorğunluq yoxdur, yatmaq yoxdur, darıxmaq yoxdur, heç bir qəm-kədər yoxdur. Yəni, bu şeyləri fikirləşmək insanın imanını artırır. Və həmçinin 6-cı rükunda qədərə iman gətirməkdir. Yəni, qədərin xeyrinə və şərrinə iman gətirməkdir. Allaha və axirətə inanan hər bir kəs qədərə iman gətirməlidir. Yəni, kim qədərə iman gətirmirsə, artıq küfr eləyir və dindən çıxır. Və İslamda bəzi firqələr var ki, yəni özünü İslama nisbət edən bəzi firqələr var ki, onlar qədərə iman gətirmirlər. İbn Abbas radiyallahu anhuma deyir ki, qədərə iman gətirmək tövhidin əsaslarındandır. Kim Allahın tək ilah olduğuna iman gətirsə, lakin qədəri inkar edərsə, onun bu inkarı onun tövhid etiqadını puç eləyər. Həmçinin qədərə iman gətirmək barəsində Quran-ı kərimdə ayələr var. Qəmər surəsində Allah subhanahu taala deyir ki, İnna kulla şeyin xalaqnahu bi qadar. Biz hər şeyi qədərlə yaratdıq. Və yaxud Allah Subhanahu deyir ki: "Və kana amrullahi qadaran maqdura." Allahın əmri əzəldən müəyyən etdiyi bir hökmdür. Yəni əzəldən yazdığı bir hökmdür. Başqa bir ayədə Allah Subhanahu Quran-ı Kərimdə deyir ki: "Summa ji'tu ala qadarin ya Musa." Sonra əzəldən yazılmış qədərə görə gəlib bu yerə çatdın ey Musa. Həmçinin Allah Subhanahu Quran-ı Kərimdə deyir ki: "Səbbih ismi rabbikal a'la." الذي خلق فسوى والذي قدر فهدى deyir ki, ən uca Rəbbinin adına təriflərdir. O Rəbbin ki, hər şeyi yaradıb kamilləşdirdi. O Rəbbin ki, hər şeyin müqəddəratını əzəldən müəyyən edərək yol göstərdi. Yəni, qədər Allahın qüdrətidir. Qədər Allahın elmidir. Kim qədəri inkar eləyirsə, Allahın elmini inkar eləyir. Məsələn, şiələrdə belə bir əqidə var ki, bu əqidəni onlar yəhudilərdən götürüblər. O hansı əqidədir? Əlbədəu aləllah. Əlbədəu aləllah nədir? Bu, yəhudilərdə olan bir əqidədir. Və şiələrin də əsasını Abdullah ibn Səba adlı yəhudi qoyub deyə, yəni bu əqidənin də onların və yaxud şiələrin yəhudilərdən bir çox şeyləri götürməsi də gözlənilən bir haldır. Çünki əsrlər oradan gəlir. Əlbədəu aləllah nədir? Yəni Allah subhanahu taala fikrini dəyişdi. Allah subhanahu taala bir şeyi yazdı və sonra fikrini dəyişdi. Və bunu şiələrlə də söhbət eləsəz, görərsiniz. Şiələr də bunu deyirlər. Amma şiələr dolayı yolla deyirlər. Yahudilər birbaşa deyirlər, şiələr dolayı yolla deyirlər. Məsələn, şiələrə deyəndə ki, qədər, onlar qədəri inkar edirlər, düzdür? Niyə inkar edirlər? Şiələr deyir ki, qədər yazıla bilməz. Deyir, bəlkə Allah sənə
50 il ömür yazıb, amma sən bir yaxşılıq elədin, Allah sənin ömrünü uzatmaq istədi, amma sənə 50 il yazmışdı, necə olacaq? Artıq bu da əlbədə və aləllaha girir, yəni fikrini dəyişdiyə girir. Eyni ilə yahudilərdə olan əqidə, xeyr. Amma Allah subhantala hər şeyi bilir, qədər Allahın elmidir, qədər Allahın qüdrətidir. Yəni, Allah subhantala sənə 50 il ömür yazıbsa və sən yaxşılıq eləyib, o ömür 20 il uzanacaqsa, onu Allah subhantala əvvəlcədən bilirdi. Ki, sən 50 il yaşayacaqdın və yaxşılıq elədin və sənin ömrün 20 il uzanacaq və sən 70 il yaşayacaqsan. Və yaxud sənin elədiyin dua sənin qədərini dəyişir. Və bunun özü də qədərdəndir. Çünki Allah subhantala bilirdi ki, sənə bu bəla gələrdi və sən dua eləyəcəksən və bu dua sənin qədərini dəyişəcək. Bunun hamısını Allah subhantala bilir. Və qədər də Allahın elmi və qüdrətidir. Kim qədəri inkar eləyərsə, Allah subhantala elmini və qüdrətini inkar eləmiş olar. Və həmçinin qədər məsələsində bəzi şeyləri bilməyiniz yaxşıdır. Birincisi, Allah subhantala hər şeyi bilir. Yəni, keçmişdə nələr baş verdiyini, gələcəkdə nələr baş verdiyini, həmçinin bu şey olsaydı necə olardı və olmasaydı necə olardı. Bunların hamısını Allah subhantala bilir. İkincisi, hər kəs iman gətirməlidir ki, Allah subhantala məxluqatın qədərini göyləri və yeri yaratmazdan 50 min il öncə yazmışdır. Və bu yazıda lövh-i məhfuzda var. Və həmçinin qədərə təfsilatlı şəkildə iman gətirmək, Allahın istəyinin, burada məsələn bəzi şeylər var ki, Allahın istəyinin mütləq şəkildə baş verməsi. Yəni, kainətdə nə baş verirsə və yaxud da nə baş veribsə və gələcəkdə nə baş verəcəksə, hamısı Allahın istəyi ilədir. Yəni, Allahın istəyi olmadan heç nə baş vermir. Və həmçinin, hər bir kəs Allahın xaliq, ondan savayı olanların isə məxluq olmasına iman gətirməlidir. Və bir şey də qeyd eləyək ki, məsələn, sünnədə İslam sözü və iman sözü ayrı-ayrılıqda gəlirsə, deməli, bunlar hamısı özünə məxsus məna daşıyır. Ancaq İslam sözü və yaxud da iman sözü tək gəlirsə, məsələn, hədistə eləcə İslam sözü gəlir, iman sözü gəlmir. Və yaxud da hədistə eləcə iman sözü gəlir, İslam sözü gəlmir. Bu nəyə dəlalət edir? Yəni, İslam həm iman mənasını verir. Eyni də iman, həm də İslam mənasını verir. Amma dərəcə etibarından iman ayrıqsaq da, yəni mümin müsəlmandan üstün sayılır. Və həmçinin hədistə də var ki, Sa'd radiyallahu anhu deyir ki, ya Rasulallah, Peyğəmbər s.a.v. bayrağı ki, məsələ verir, Sa'd radiyallahu anhu deyir ki, ya Rasulallah filan kəsə versəydin, o mümindir. Peyğəmbər s.a.v. deyir ki, bəlkə deyəsən müsəlmandır. Yəni, mümin müsəlmandan üstündür, dərəcə etibarından. Yəni, hər bir mümin müsəlmandır, amma hər bir müsəlman mümin sayılmır. Həmçinin Allah subhanahu taala bədəvilər barəsində, Hucurat surəsində deyir ki, bədəvilər dedilər ki, biz iman gətirdik. Deyir, siz iman gətirmədiniz, siz sadəcə biz müsəlman olduq, deyir. Çünki iman sizin qəlbinizə hələ daxil olmamışdır. Və üçüncü mərtəbə də ehsan mərtəbəsidir. Ehsan mərtəbəsi Peyğəmbər s.ə.v. deyir, deyir ki, Ən təbudallaha kə ənəkə tərah fə illəm təkun tərahu fə innəhu yaraq. Deyir ki, Allaha elə ibadət edirsən ki, sanki sən onu görürsən. Sən onu görməsən belə, Allah subhanətlə səni görür. Allah subhanətlə Quran kərimə deyir ki, وَمَا تَكُونُ فِي شَأْنٍ وَمَا تَتْلُوا مِنْهُمْ مِنْ قُرْآنٍ وَلَا تَعْمَلُونَ مِنْ عَمَلٍ إِلَّا كُنَّ عَلَيْكُمْ شُهُودًا اِذْ تُفِيضُونَ فِي Deyir, sən hansı bir işdə olsan, Qurandan nə oxsan, siz nə iş görsəniz, onları etdiyiniz zaman biz sizə şahid olarıq. Və ehsanın da iki mərtəbəsi var. Birincisi, müşahidə etmək mərtəbəsidir. Və bu da Peyğəmbərin sallallahu aleyhi və səlləm Allaha sanki onu görürmüşsən kimi ibadət edəsən sözündə öz təsdiqini tapır. Yəni, bu müşahidə mərtəbəsidir. Və burada da vurğulamaq lazımdır ki, görmək deyəndə Allahın zatını yox, onun yaratdıqlarında görmən sifətləri müşahidə etmək qəsd olunur. Və həmçinin ehsanın ikinci mərtəbəsi isə, yəni sən Allahı görməsən də, yəni Allah subhanət Allah səni görür. Və sonra qiyamət gününə iman gətirmək, qiyamət günündə əlamətlərinə də iman gətiririk. Və qiyamətin də iki əlamətləri var. Birinci qisim kiçik əlamətlərdir,
ikinci qismində böyük əlamətlərdir. Və kiçik əlamətlərin də bəziləri artıq olub keçib və bəziləri də bu gündə baş verir və bəziləri də hələ olmayıb olacaq. Amma böyük əlamətlər də 10 dənə əlamətdir ki, onlar hələ baş verməyib. Və onlar da baş verəndən sonra artıq qiyamət qopacaq. Və nəzə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz səhabələrinə deyir ki, bu 10 əlamət baş vermədən qiyamət qopmayacaq. O 10 əlamət hansıdır? Deyir ki, məşriqdə, məğribdə, bir də Ərəb yarımadasında batma hadisələrinin olması. Xasfun bil məşriq və xasfun bil məğrib və xasfun bi cəziratil ərəb. Sonra tüstünün gəlməsi, dəccalın peyda olması, dəbbənin zuhur eləməsi, yəni heyvanın zuhur eləməsi, günəşin məğribdən çıxması, İsa əleyhissalamın gəlməsi, Yəcuz və Məcuzun gəlməsi, bir də bunların ən sonuncusu olan Yəməndən alovun çıxıb insanları məhşərə toplamasıdır. Burada iki dənə əlamət vurulmaq istəyərdim ki, günəşin məğribdən çıxması bu artıq tövbələrin qəbul olmaması deməkdir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, günəş məğrib çıxan vaxt, məğribdən çıxanda, bir də ki, ruh boğaza çatanda artıq tövbələr qəbul olmur. Yəni, günəş məğribdən çıxandan sonra artıq tövbələr qəbul olmur. Bir də Yəməndən alovun çıxıb insanları məhşərə toplaması, bu qiyamət gününün, qiyamətin əlamətlərinin ən sonuncu əlaməti sayılır. Bir də qiyamətin ən birinci əlaməti sayılır. Yəməndən alovun çıxıb insanları məhşərə toplaması bu qiyamətin əlamətlərindən ən sonuncu əlamət sayılır və həmçinin də qiyamətin başlanğıcının ən birinci əlaməti sayılır. Və necə ki, Yahudi Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşur, Abdullah bin Sələm radiyallahu anh sonra İslam'a gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, 3 dənə sual verəcəm, cavabını bilsən, biləcəm ki, həqiqətən də sən Allahın elçisisən. Peyğəmbər sallallahu əleyhi və səlləmə 3 dənə sual verir. Deyir ki, cənnət əhlinin birinci yediyi yemək hansıdır? Sonra deyir ki, doğulan uşaq nə vaxt atasına oxşuyur, nə vaxt anasına oxşuyur? Belə deyir ki, qiyamətin birinci əlaməti hansıdır? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, cənnət əhlinin ilk yediyi yemək balinanın ciyəri olacaq. Qara ciyəri. Və doğulan uşaq atasına və yaxud da anasına oxşamağı Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kişinin nütfəsi qadının nütfəsini qabaqlayarsa, o zaman uşaq atasına oxşayar. Qadının nütfəsi kişinin nütfəsini qabaqlayarsa, o zaman uşaq anasına oxşayar. Və sonra deyir ki, qiyamətin ilk əlaməti və yaxud da qiyamətin başlanğıcı Yəməndən alovun çıxıb insanları məhşərə toplamasıdır. Və Abdullah bin Sələm radiyallahu anhu Yahudi olur və iman gətirir Peyğəmbər sallallahu əleyhi və səlləmə. Və istəyir ki, Yahudilərin arasına çıxsın və desin ki, mən iman gətirdim. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm onu çıxmağa qoymur birinci. Özü çıxır Yahudilərə. Deyir ki, Abdullah bin Sələm kimdir sizin aranızda? Yahudilər də deyir ki, Abdullah bin Sələm bizim ən xeyirlimizdir və ən xeyirimizin oğludur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hamısı tərifləyirlər Yahudilər Abdullah bin Sələmi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Abdullah bin Sələmə deyir ki, çıx İslamını elan et. Abdullah bin Sələm çıxır və deyir ki, o da müsəlman oldu və Yahudilər deyir ki, sən bizim ən şərrimizsən və ən şərrimizin də oğlusan. Yəni subhanallah təşəbbürlüklərindən İslamı qəbul etmirlər. Və Allah subhanallah bizi eşidib faydalananlardan eləsin. Və həmçinin orada Cəbrail əleyhissalam sonda Peyğəmbər sallallahu əleyhi və səlləmdən qiyamətin nə zaman qopacağını soruşur və Peyğəmbər sallallahu əleyhi və səlləm isə yəni bu elmin, bu bilginin yalnız Allaha məxsus olduğunu deyir. Və həmçinin buna dəlildə Quran-Kərimdə Ərəb surəsində Allah Subhanahu taala deyir ki: "Səndən və yəsəlunəkə anis-səati əyyənə mursəhə qul innəmə ilmuhə ində rabbi." Deyir, səndən qiyamətin nə zaman qopacağı barəsində soruşurlar. De ki, bu haqqda bilgi, bu haqqda elm yalnız Rəbbimə məxsusdur. Yəni, amma Peyğəmbər sallallahu əleyhi və səlləm bəzi qeyb məsələləri bilməsi də ondan idi ki, Allah subhanahu taala ona bəzi qeyb məsələlərini öyrətmişdi. Necə ki, Allah subhanahu taala surəsində deyir ki, bunlar sənə vəhy yolu ilə bildirdiyimiz qeybi xəbərlərdəndir. Bundan əvvəl onları nə sən, nə də qövmün bilirdi. Məsələn, mələklər bizə qeybdir. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrədib. Çünki Allah subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləmə öyrətmişdi. Vaxt cəhənnəm qeybi məsələlərdəndir. Cənnət, cəhənnəmin nemətləri, cəhənnəmin əzabı, cənnətin nemətləri və s. bunlar hamısı qeybi xəbərlərdir. Ancaq bunları Peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrədib. Çünki Allah subhanahu taala bu qeyb xəbərlərini Peyğəmbər sallallahu əleyhi və səlləmə öyrətmişdi. Və həmçinin
Orada Peyğəmbər (s.ə.s) əlamətləri deyəndə, qiyamətin kiçik böyük əlamətlərini danışdıq və həmçinin bəzi əlamətləri Peyğəmbər (s.ə.s) orada qeyd eləyir. Deyir ki, cariyənin öz ağasını dünyaya gətirməsidir. Və bir də ayaqyalın, çılpaq, kasıb çobanların hündür binalar tikməkdə yarışmaqlarını görməkdir. Yəni, məncə bu ikinci hissəyə elə də izah yoxdur, görürük. İnsanlar yəni hündür binalar tikməkdə yarışırlar. Ancaq cariyə keçmiş zamanlarda, məsələn, azadlıqdan məhrum edilən, pulla alınıb satıla bilən, hər cəhətdən sahibinin arzularına tabi olan qız və qadındır. Bəzi mühəddislər, yəni bəzi hədis alimləri cariyənin öz ağasını dünyaya gətirməsi barəsində deyirlər ki, yəni cariyə öz ağasından uşaq dünyaya gətirir, yəni öz ağasından hamilə qalır və ondan uşaq dünyaya gətirir və bu uşaq da artıq o cariyənin ağası olur dünyaya gəlindən sonra. Bəzi alimlər də deyirlər ki, bu burada qəsd olunan övladın ata-anasının üzünə ağılmasıdır. Yəni, günümüzdə gördüyümüz şeylərdir ki, övladın atasının və anasının üzünə ağılmasıdır. Yəni, valideynə yaxşılıq eləmək, valideynə xeyir eləmək, yəni, bu bizdən tələb olunan əməllərdəndir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim deyir istəyirsə ki, onun ruzisi artsın və Allah onun ömrünü uzatsın, qohumluq əlaqələrini möhkəmləndirsin. Yəni, insan həmişə valideynlərinə yaxşılıq eləməlidir. İstər onlar sağ olarkən, istərsə də öləndən sonra. Öləndən sonra necə olur? Yəni, onlar üçün həmişə dua edirsən, onların adından sədəqə verirsən, həcc eləməyə bilərsə, onların adından həcc eləyirsən, ümrə eləməyə bilərsə, onların adından ümrə eləyirsən. Yəni, sünnədə ölünün adından nə eləyə bilərsənsə, onları eləyirsən. Yəni, qiyas eləyib başqa əməllər eləmirsən. Çünki ibadətlər təvqifiyyədir, yalnız dəlilə dayanır, yalnız nasa dayanır. Yəni, sünnədə nə gəlibsə, onları eləyə bilərsən. Həmçinin onlar sağ olanda da onlara yaxşılıq eləmək lazımdır. Doğrusunu Allah bilir. O sallallahu alə nəbiyyinə Muhammed.